Salam, bu videoda yeni test toplusundan statistika məsələsinin nömrə 25-ə həllini izah edəcəm. Məsələdə deyilir ki, boling mərkəzindən radiusu 10 sm olan 16 ədəd qırmızı, 32 ədəd sarı, 40 ədəd ağ kürəcək aldılar kürətikləri mərkəzə gətirmək üçün onları düzbucaqlı paralelpiped şəklində olan eyni ölçülü qutularda, qutuları qablaşdırdılar. Hər qutuya bərabər sayda yalnız eyni rəngli kürələr qoyuldu və bütün qutular tam doldu. 73-cü sualda deyilir ki, alınmış bütün kürələrin qablaşdırılması üçün ən azı neçə qutu lazımdır? 16 ədəd qırmızı, 32 ədəd sarı və 40 ədəd ağ kürəcik alındığına görə biz deməliyik 16-ya, 32-yə və 40-a əbə tapmalıyıq. Nəyə görə ƏBOB tapırıq? Çünki deyilir ki, hər qutuya bərab, ey, bərabər sayda eyni rəngli kürələr qoyulub. Ona görə də biz bu ədədlərin ƏBOB-unu tapırıq ki, görək e, bu e, kürələr neçə-neçə qablaşdırıla bilər. Tapırıq ki, deməli kürələr hər qutuda 8 e, kürə olmaqlı qablaşdırılıb da. Və daha sonra 16 ədəd qırmızı olduğuna görə 16-nı 8-ə bölürük ki, görək e, qırmızı e, Kürəciklər üçün neçə qutu lazımdır? Deməli, qırmızı kürəciklər üçün 2 qutu lazımdır. Daha sonra 32 ədəd sarı olduğuna görə 32-ni 8-ə bölürük. Deməli 4, ədə, 4 ədəd sarı ə, kürəciklər üçün qutu lazımdır. Və 40-ı da 8-ə bölürük, 5 alınır. Deməli 5 ədəd də ağ kürəciklər üçün qutu lazımdır. Və cəmi qutuların sayının soruşduğuna görə ən azı, cəmi qutuların sayının soruşduğuna görə 2 + 4 + 5, deməli 11 qutu ə, lazımdır. Daha sonra 74-cü sualda deyilir ki, kürəciklər qutulara iki yanaşı cərgədə, iki yerləşdirilib. <laughs> qutunun hündürlüyü kürəncəyin diametrinə bərabər olarsa, bir qutunun həcmi neçə kub santimetrdir? Deməli, kürəciklər iki yanaşı zərgədə yerləşdirilib. İki yanaşı zərgədə yerləşdirilib. Biz də bilirik ki, hər qutuda hər qutuya 8 kürəcək yerləşdirilib. Əgər bizə şərtdə iki yanaşı deyilibsə, deməli sırayla hər sırada da 4 dənə olmaqla. Çünki cəmi 8 kürəcək lazımdır. Çünki hər qutuya cəmi 8 dənə kürəcək yerləşdirilir. Deməli 4 sıra, yəni hər zərgədə 4 dənə kürəcək olmaqla cəmi 8 kürəcək yerləşdirildi. Bizdən də deməli həcmini soruşur. Bir qutunun həcmini soruşur. Deməli bu qutunun həcmini tapmaq üçün baxırıq. Ə, məsələnin şərtində demişdi ki, bolinq bolinqlərin radiusu, yəni kürəciklərin radiusu 10 santimetrdir. Deməli, radiusu 10dursa əgər, deməli diametri 20dir. Bir kürəcin diametri 20dir. Və biz bu qutunun ə, tərəflərini tapmalıyıq. 20 qədərsə, 20 də budur. Deməli, bir tərəfi 40dır qutunun bir tərəfi 40-a bərabərdir. Digər tərəfi isə bu şəkildə tapırıq. Biri 20 desə 4 dənə kürəcik olduğuna görə deməli bir tərəfi də 80 santimetrdir. Hündürlüyünü də hündürlüyü də burada deyilər ki, məsələ şərtində deyilirdi. A, qutunun hündürlüyü kürəcin diametrinə bərabərdir. Kürəcin diametri 20 olduğuna görə, deməli qutunun hündürlüyü də 20 santimetrdir. Və həcmi tapmaq üçün ə, ABC düsturundan hesablayırıq. Deməli, ə, biri 20, 80 və 40. Deməli, ə, kürənin həcmi 64000 kub santimetrə bərabərdir. Ə daha sonra digərində isə deyir ki, ixtiyari seçilmiş bir qutuda kürələrin rənginin qırmızı olması ehtimalını tapın. Cəmi 11 kürə olduğuna görə biz indi 60 73-cü məsələdə tapmışdıq ki, cəmi 11 kürə var. Cəmi 11 kürə olduğuna görə 11 kürədən 10 başlan 11 qutu olduğuna görə qutuları seçirik. 11 qutudan bir dənə qutunu seçiblər və bu qutunun rənginin qırmızı olması. Cəmi 2 qutu qırmızı olduğuna görə kampürzon 1/2. Deməli 11də 2-yə bərabərdir ehtimal.